Bütün əşyaları ilə birlikdə 110 kvadrat metrdən ibarət 4 otaqlı mənzil təqdim edirəm sizlərə. Mənzilimiz binanın 5-ci və 6-cı mərtəbəsidir, yəni 2 mərtəbənin birləşməsi hesab olunur. Çəkilişə başladıq zal studiya hissəsindən. 1-ci mərtəbədə nəzərdə tutulub qonaq otağı, mətbəx və bütün əşyalarla birlikdə satılır. Hər 2 mərtəbədə eyvan hissəsi var. Gəlin baxaq. Bura eyvanıdır evimizin. Çox gözəl, səliqəli şəkildə təmir olunub. Burada mənzilin giriş hissəsidir. Girişdən daxil olarkən 1-ci mərtəbənin sanitar qovşağı, 2-ci mərtəbədə də sanitar qovşağımız var. Avpark yaşayış kompleksinə məxsus elit binalardan birində 110 kvadrat metrdən ibarət bütün əşyaları ilə birlikdə satılan mənzil təqdim edirəm sizlərə. Mənzilimiz şəxsi istifadə üçün çox gözəl, səliqəli şəkildə təmir olunub. Binada bütün kommunallar fasiləsiz olaraq verilir. Bir daha qeyd edim sizlər üçün. Mənzil 5-ci və 6-cı mərtəbənin birləşməsidir. Burada 2-ci mərtəbənin sanitar qovşağıdır. 2-ci mərtəbədə nəzərdə tutulub 3 yataq otağı. Satış qiyməti 132 min manatdır. Təbii ki, real alıcıya qiymətdə indirim nəzərdə tutulub. Bu yataq otaqlarından birindir. Hazır mənzildir, yəni bütün əşyalar mənzildə qalacaq. Bugün köç, yaşa vəziyyətdədir. Burada yerləşir 2-ci yataq otağımız. Normal otaq ölçüləri var. 110 kvadrat metrdən ibarətdir. Avpark yaşayış kompleksində yerləşir. Və bütün əşyalarla birlikdə satılır. Burada isə digər yataq otağımızdır. Görürsünüz. Kondisionerlərə qədər hər biri quraşdırılıb. Hazır köç yaşa mənzil. Bu mərtəbədə də eyvanımız var. Görürsünüz, burada da eyvanı var evimizin. Satış qiyməti 132 min manatdır. Təbii ki, real alıcıya indirim olacaq. Sənəd MTK-ya məxsus müqavilədir. Bugünə bu qədər dəyərli izləyicilərimiz, növbəti çəkilişdə görüşənədək.